İşğalçı sorğusu Kiyev vilayətini raket ateşine tutub. Bu barədə Telegram kanalında Kiyev vilayətinin hərbi administrasiyasının rəhbəri Alexey Kuleba məlumatı yayıb. Yaşayış sahələrinə və infrastruktur obyektlərinə indirilən raket zərbəsi nəticəsində azı bir nəfər ölüb, yaralılar var. Həmçinin Kiyev şəhəri də zərbələrə məruz qalıb. Şəhər məri Vitali Kliçko paytaxtın infrastruktur obyektlərinin zərər çəkdiyini bildirib. Hadisə yerində xilasedicilər və həkimlər işləyir. Kliçko hava hücumundan müdafiə sistemində işə düşdüyünü deyib.